Bu peyğəmbərlərin bəzisini digərindən üstün etdik. Allah bunlardan bəzisi ilə danışmış, bəzisinin isə tərəcələrini yüksəltmişdir. Məryəm oğlu İsa'ya açıq möcüzələr verdik və onu müqəddəs ruhla Cəbrayil ilə güvvətləndirdik. Əgər Allah istəsəydi, bu peyğəmbərlərin ardınca gələn insanlar onlara göndərilən aşkar dəlillərdən sonra bir-birləri ilə vuruşmazdılar fəqat ihtilafa düşdülər. Onlardan bəziləri iman gətirdilər, bəziləri isə kafir oldular. Əgər Allah istəsəydi, onlar bir-birlərilə vurışmazdılar. Lakin Allah öz istədiyini edər. Ey iman gətirənlər, alış-verişin, dostluğun və şefayətin mümkün olmayacağı gün gəlməmişdən əvvəl sizə verdiyimiz ruzidən paylayın. Kafirlər isə özlərinə zülm edənlərdir. Allahdan başqa heç bir tanrı yoxdur. Əbədi əzəli varlıq odur. O nə mürgü, nə də yuxu bilər. Göylərdə və yerdə nə varsa, hamısı onundur. Allahın izni olmadan qiyamətdə onun yanında kim şəfaət edə bilər? O bütün yaranmışların keçmişini və gələcəyini bilir. Onlar Allahın elmindən onun özünün istədiyindən başqa heç bir şey qavraya bilməzlər. Onun kürsüsü göyləri və yeri əhatə etmişdir. Bunları mühafizə etmək onun üçün heç də çətin deyil. Ən uca, ən böyük varlıq da odur. Dində məcburiyyət yoxdur. Artıq doğruluq azğınlıqdan ayırd edildi. Hər kəs taqutu inkar edib, Allah'a iman gətirərsə, o artıq ən möhkəm bir ipdən yapışmış olur. Allah eşidəndir, biləndir. Allah ona iman gətirənlərin dostudur. Onları zülmətdən çıxarıb işığa tərəf yönəldər. Kafirlərin dostu isə taquddur. Onları nurdan ayırıp zülmətə salarlar. Onlar cəhənnəmlikdilər. Nə orada həmişəlik qalacaqlar. Allahın verdiyi hökmranlıq üzündən azğınlaşaraq İbrahim ilə Rəbbi barəsində mübahisə aparan şəxsi Nəmrudu görmədinmi? İbrahim "Mənim tanrım həm dirildir, həm də öldürür" dediyi zaman o "Mən də həm dirildir, həm də öldürürəm" demişdi. İbrahim ona Allah güneşi şərqdən doğdurur. Bacarırsansa sen onu gerden doğdur dedikdə, de, o kafir donup kalmıştı. Həqiqətən, evet, Allah özüne zulüm edenleri düz yola yöneltmez. Yaft uçulmuş bir kəndin yanından geçen kimsenin əhvalatını bilirsen o kimse acaba? Allah bu kendi ölümünden sonra nece dirildəcək demişti. Belə oldukta Allah onu yüz il ölü halında sakladı. Sonra dirildərək ondan ne kadar yatmısan diye soruştu. O da bir gün belki bir günden daha az diye cevap verdi. Allah ona belki yüz il yatmısan, yediğin yemeğe içtiğin suya bak hele de xarab olmayıp. Bir də uzunluğuna bax. Səni insanlar üçün bir ibrət dərsi olmaqdan ötürü belə itdik. İndi uzunluğun sümüklərinə bax. Gör necə onları bir-biri ilə birləşdirir. Sonra da necə onların üzərini ətlə örtürük deyə buyurdu. O kimseye bunlar aydın oldukta artık bildim ki Allah her şeye qadirdir, dedi. Hatırla ki İbrahim ey Rabbim ölülerin ne cüz dirilttiğini bana göster dedik de, Allah meğer ölüleri diriltmeme inanmırsan buyurmuştu. İbrahim bəli, inanıram lakin ürəyim saç dolmak için soruştum diye cevap vermişti. Bu zaman Allah ona buyurmuşdur: Dörd cür quş götürüb sərf salmamaq üçün onlara diqqətlə bax. Onları parçalayaraq bir-birinə qatandan sonra hər dağın başına onlardan bir parça at. Sonra onları çağır. Heç yanına gələcəklər. Bil ki, Allah yenilməz qüvvət, hikmət sahibidir. Mallarını Allah yolunda sərf edənlərin halı 7 sünbül verən bir toxuma bənzər ki, bu sünbüllərin hər birində 100 ədəd dən vardır. Allah istədiyi kimsə üçün bunu qat-qat artırar. Allah lütfü ilə genişdir. Heç bir kəsə minnət qoymadan, əziyyət vermədən mallarını Allah yolunda sərf edənlərin Rəbbi yanında mükafatları vardır. Onların axirətdə heç bir qorxusu yoxdur. Nə onlar qəm-qüssə görməzlər. Xoş bir söz və günahları bağışlamaq əziyyətlə verilən sədaqədən daha yaxşıdır. Allah ehtiyacsızdır alimdir ey yuman yatıranlar sadəqələrinizi malını riyakarlıqla sərf edən Allah'a və axirət gününə inanmayan şəxs kimi minnət qoymaq və əziyyət verməklə buça çıxarmayın belə şəxslərin halı üzərində bir az torpaq olan qayıya bənzər ki şiddətli bir yağış o torpağı yub aparar və qayanı çıplaq bir daş alna salar onlar qazandıqlarından bir şeyə qadir olmazlar şübhəsiz ki Allah kafirleri hak yoluna yönətməz. Mallarını Allahın razılığını qazanmaq və nəfslərini sabitqədəm etmək yolunda sərf edənlər uca təpanın üstündə olan bir bağa bənzərlər ki, ora düşən bol yağış onun meyvələrini iki qat artdırar. Əgər bol yağış yağmasa, az bir şərbənə şək də ona kifayət edər. Həqiqətən, Allah nə etdiyinizi görəndir. Ne var sizdən biriniz istər mi ki, içində furma ağacları, üzümlüklər, altından arxlara axan və cürbəcür cür meyvələr olan bir bağçası olsun. Zəyif uşaqları olduğu halda ona qocalıq üz versin. Həmin vaxtda da ora odlu bir qasırğa düşsün və o bağ yanıb tələf olsun. Allah ayələri sizin üçün bu cür aydınlaşdırır ki, düşünəsiniz. Ey iman gətirənlər, qazandığınız Mə sizin üçün torpaqdan yetişdirdiyimiz şeylərin yapışlarından Allah yolunda sərf edin. Ancaq göz yumaraq aldığınız pis, yaramaz şeylərdən vermə fikrində olmayın. Bilin ki, Allahın heç bir şeyə ehtiyacı yoxdur. O hər cür şükrə, tərifə layiqdir. Şeytan sizi yoxsulluqla qorxudaraq alçaq işlərə sövq edər. Allah isə sizə bağışlanmaq və bərəkət vədəsi və verir. Allah mərhəməti ilə genişdir. Allah hər şeyi biləndir. Allah istədiyi şəxsə hikmət bəxş edər. Kimə hikmət bəxş edilmişsə, ona çoxlu xeyir verilmişdir. Bunu ancaq ağıllı adamlar dərk edərlər. Allah yolunda xərclədiyiniz və nəzir etdiyiniz hər hansı şeyi şübhəsiz ki Allah bilir. Lakin zülm edənlərin qiyamət günü heç bir köməkçisi olmaz. Yoxsullara aşkarda sədaqə verməyiniz yaxşıdır. Lakin onu gizlində versəniz daha yaxşı olar. Bu, günahlarınızın bir kısmını örter. Allah, tuttuğunuz her bir işten haberdardır. Ya Resulüm, insanları doğru yola yöneltmek senin borcun değildir. Allah, kimi isterse, onu doğru yola yönelder. Malınızdan serf ettiğiniz her hansı bir şeyin menfaati, ancak özünüz üçündür. Siz onu, yalnız Allah'ın razılığını kazanmak için verirsiniz. Malınızdan verdiğiniz her hansı bir şeyin əvəzi tamamıyla size ödenilecektir. Size asla zulüm edilmez. Sedege, Allah yolunda canından üzündə Yeryüzünde hareket edebilmeyen yoksullar içindir. Belə şəxslər Heyalı olup, Gelençlikten çekindiklerine göre, Nadanlar, Onları dövlətli hesab edirlər. Ya Resulüm, Sen ise onları, Üzerinden tanıyırsan. Onlar, Hiçkesten, ısrarla bir şey istemezler. Sizin mallarınızdan, Ne verdiğinizi şüphesiz ki Allah bilir. Mallarını gecə və gündüz, gizli və aşkar yoxsullara sərf edənlərin Rəbbi yanında böyük mükafatları vardır. Onların axirətdə heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Sənəm yeyənlər qiyamət günü qəbrlərindən ancaq şeytan toxunmuş kimi qalxarlar. Bunların